Kardeşler lütfen lütfen değerleştirin, seferberliği ilan oldu. Lütfen değerleştirin. Hamı değerleştirsin. Seferberliği ilan olunup bir tane değerleştirin. Lütfen değerleştirin. Buradan hamıya bildirin. Meydanlarda olan herkese bildirin. Ali kardeş, bütün hamıya bildir Ali Heydər. 812. divizyon vurdular. Ali 812. divizyon dağıttılar. Kurtçuluk kendini dağıtıplar. 812. divizyon dağıldı Ali. Hamıya bildirin. Ali, bir de öğrenin görün seferberlik değeri ilan olunub. 812. divizyon vurdular. 812. divizyon içinde Türkçü əsgərləri vurdular. Hamı bilsin. Kurşunluq kəndini vurdular. Divizyada divizyonda vuruldu. Hamıya bildirin. Kardeşler hamıya bildirin. İndicə orada zəh geldi. 812. divizyonu dağıdıblar. Hamıya xəbər elə kardeşler. Kardeşler dəqiqləşdirin səfərbərliyi olub yoxsa yox. 812. divizya vuruldu kardeşler. Ürəyim dözmür. Bir dənə dəqiqləşdirin 812. divizya vurdular. Qurşuluq kəndini dağıdıblar. 812. divizyonu da dağıdıblar. Hayda da. Kardeşler, mən bu oradan da Ali. Ali mən bu oradandı. Oradan zəh geldi oradan. Ali tam oradan zəh geldi. Dəqiqləşdirin Ali. Ali dəqiqləşdirin orada. Dəqiqləşdirin hamısını 812-ci dağıtdılar. Mən bu oradan da oradan zəh geldi. Hamı dəqiqləşdirsin. 812-ci diviziya dağıldı. 812-ci diviziyanı dağıdıblar. Raket ateşi ilə dağıdıblar. İçində əskərlərimiz var idi. Bir diviziya əskər var idi içəridə. Qurşuluq kəndi dağılıb. Qardaş, bu gecə səfərbərlik olmalıdır. Bu başqa yolu yoxdur. Bu gecə səfərbərlik olmalıdır, qardaşlar. Bu gecə səfərbərlik olmalıdır. Hamı bilsin. Hamı tələb eləsin. Generalımızı vurdular. 812-ci diviziyanı indi vurdular. 812-ci diviziyanı. Bir diviziya dağıdıblar. Bir polku dağıtdılar. Bir quşçuluq fabriki, quşçuluq kəndini dağıtdılar. 812-ci diviziyanı dağıtdılar. Qardaşlar, hamı dəqiqləşdirsin. Hamı tələb eləsin. Bu gecə səfərbərlik olmalıdır, qardaşlar. Bu gecə səfərbərlik olmalıdır. Bir diviziya getdi. Bir diviziya getdi, qardaşlar. Bir diviziya getdi, qardaşlar. Kardeşler bir diviziya getdi. Bir diviziya əsgər getdi, kardeşler. Bu gecə səfərbərlik olmalıdır. Bir diviziya əsgər getdi, kardeşler. Neçə saatdır bu xəbər mənə gəlib. Dəqiqləşdirirəm ki, bəlkə yalan ola. Deyir 812-ci diviziyanı vurublar. 812-ni vurdular, quşçuluğu dağıdıblar. Kardeşler, bu gecə səfərbərlik olmalıdır. Bunun axırı olmalıdır. Bu gecə səfərbərlik olmalıdır da mən dözə bilmirəm. 812-ci diviziyanı deyir dağıdıblar. Kardeşler, belə olmaz. Dözə bilmirəm mən bağışda.